بلدة ألا قواغدا ألا دزدا دزدا بياز أيل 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 دزا أيل ألا بلدة ألا قواغدا ألا دزدا ألا بلدة جوتا ساكت يا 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 10 قطقası yaxındır ayaqları eynidir Əllər dizdə. Əllər beldə. Yox, sən yaxın gəldin. Bir az çıx qana. Hə, o da dur. Əllər qulaqda. Əllər dizdə. Əllər beldə. Əllər qulaqda. Əllər dizdə. Əllər beldə. Götür.